Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Köhnə bazarın qarşısı Kristal Abşeron 1-də 2 otaqlı əşyalı olaraq satılan bir mənzil çəkib sizə təqdim edirik. Deməli, qalxaq mənzilimizə. Deməli, qalxırıq mənzilə. Mənzilimiz 7 mərtəbəli binanın 6-cı mərtəbəsidir. 62 kvadrat tam əşyalı satılır, çıxarışlı 2 otaqlı. Qiymət 97 min manatdır. Mənzilimizə daxil oluruq. Orta mərtəbə, orta blokdur. Videoda görülən bütün əşyalar qalır. Mənzildə sağ tərəfdə deməli, yataq otağıdır. İrəliyə doğru getdikdə sol tərəfdə sanitar qovşağımızdır. Mənzilin yüngül kosmetik təmirə ehtiyacı var. Real alıcı ilə qiymətdə razılaşma olunacaq. Deməli, bir daha qeyd edirəm, mənzil Xırdalan şəhəri, Köhnə bazarın qarşısı Kristal Abşeron 1-də yerləşir. 7 mərtəbəli binanın 6-cı mərtəbəsi birinci binadır. Girən kimi sol tərəfdə birinci binadır. Orta mərtəbə, orta blokdur, 62 kvadratdır. Qiymət 97 min manatdır. Əşyalı olaraq satılır. Çıxarışlı bir mənzildir. Nə əşya varsa hamısı qalır. İlkin start qiymət 97 min manat. Endirim olunacaq evə baxandan sonra. Əlavə nəsə sual olarsa aşağıda qeyd olan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Vaxtı ayrı bizə üçün çox sağ olun. Kanala abunə olub videonu izləyib bizi izləmədə qalın.